ailədə elə bir hallar baş verirkən uşaqlar tez-tez dalaşırlar və biz onlara davakar adı qoyuruq. Və yaxud da ki, öz bacısına və yaxud da ki, qardaşına hər hansı bir əşyanı vermək istəmirsə, biz ona paxıl deyirik. Və yaxud da ki, uşaq hansı ki, əlaçıdır, qiymətlərində hər zamanı 5 alır, yaxşı oxuyur, çox zaman o deyirlərkən böyüyəndə alim olacaq. Yəni, bu kimi istifadə etdiyimiz adlar, yarlıqlar, uşaq vaxta çox rast gəlinir və təbii ki, hər bir uşağın demək olar ki, elə bir yarlıqı var və biz onu qeyd etmək lazımdır ki, yəni yarlıqlar həm müsbət də ola bilər, mənfi də ola bilər, amma yəni, fərqi yoxdur, müsbət və mənfi, onlar bizim həyatımıza, bizim gələcək inkişafımıza təsir göstərə bilirlər və bunun üçün də biz uşağa hər hansı bir söz dediyimizdə, yəni ad qoyduğumuzda, ona diqqət yetirməliyik. Və qoyduğumuz bu yarlıqlar ümumiyyətlə uşağı bir çərçivəyə salır. Təbii ki, siz düşünə bilərsiniz ki, yəni, bu adların nə kimi mənfi təsiri ola bilər uşağa? Çünki hər birimiz yəni, uşaqlıqda bu adlar bizə qoyulub və biz normal olaraq böyümüşük. Təbii ki, yəni, bu adlar bizim şəxsi inkişafımızda yəni, təsir göstərir və gələcəkdə bunlar özünə inamı itirməsi və yaxud da ki, öz bacarıqlarının, öz qabiliyyətlərinin yəni özünə inanmamaq kimi bir fikir formalaşdıra bilər uşaqda. Və bunun üçün də hər hansı bir yarlıqlardan istifadə etdiyimiz zaman biz bir neçə amillərə diqqət etməliyik. Ümumiyyətlə, yarlıqlar yəni, uşağa qoyulduğu zaman uşaqlar artıq başa düşə bilmirlər. Yəni, bunun hərəkətini qiymətləndirirlər və yaxud da ki, özünü qiymətləndirirlər. Çox zaman yəni, uşaq təbii ki, yeniyetmə olduğu üçün, balaca olduğu üçün onlar özünə götürürlər və onlar düşünürlər ki, əgər biz onlara hansısa bir ad veririksə, bu özünü qiymətləndirmək kimi bir düşüncə formalaşdırır uşaqlarda. İkincisi, biz yarlıqdan istifadə etdiyimiz müddətcə, məsələn, biz mənfi yarlıqlarda istifadə edəndə, bu sən sevimsizsən, sən ağılsızsan, sən pissən. Yəni, bax, bu kimi mənfi adlar uşaqda təsir göstərə bilər. Çünki uşaqlar yəni pis olmasa belə, ağılsız olmasa belə, amma özünü artıq elə aparmağa çalışır və əgər hansı bir situasiyada artıq özünü elə aparırsa və özü də dərk eləyə bilər ki, ha, artıq doğrudan da mən pisəm. Yəni ətrafdakılar yalan demir mənim barəsində. Və bu uşaqda bir özü haqqında bir fikir formalaşdırır. Onun üçün yəni yenə də yarlıq qoyduğumuz zaman biz diqqət etməliyik ki, yəni, uşağa nə deyirik. Növbəti bir nəyə diqqət yetirməliyik? Bu, ümumiyyətlə, yarlıq qoymaq düzgün deyil. Çünki uşaq bəyənilən və yaxud da ki, bəyənilməyən, xoşa gələn və yaxud da ki, xoşa gəlməyən hərəkətlər edirsə, artıq başa düşmür yəni, bu situasiyadakı, yəni, bunun davranışı düzdürmü və yaxud da ki, yanlışdır. Bunun davranışını bəyəniblər və yaxud da ki, bəyənməyiblər. Növbəti nəyə diqqət etməliyik? Bu, bəzən elə hallar olur ki, biz uşaqlara yarlıqlar qoyanda uşaqları bir çərçivəyə salırıq və bu da uşaqlarda düzgün situasiyanı analiz etməmək kimi bir vəziyyətə gətirib çıxardır. Və məsələn, hansısa bir situasiyada uşaq pis davranıbsa və valideyn ona deyir ki, sən pissən, sən yaxşı övlad deyilsən və uşaqda artıq bu kimi düşüncələr formalaşdırmağa başlayır. Biz öz uşaqlığımıza qayıtsaq, yadımıza düşə bilər ki, bizim də valideynlərimiz bizə bu tipli sözlərdən istifadə edərək bizi elə adlandırırdılar. Amma böyüyəndə artıq bizi elə adlandırsalar, biz inciyə bilərik, xətrimizə dəyə bilər və yaxud da ki, narazıçılığımızı bildirə bilərik. Və
İndi hal-hazırda biz öz uşaqlarımıza, yəni bu adları qoyuruq və biz düşünmürük, yəni uşaqların da öz hissləri var və biz onlara kobud davranırıq, biz onları incidə bilərik. Və bunun üçün də nə üçün ümumiyyətlə bu yaralıqlardan valideynlər istifadə edir? Əslində cavab asandır. Bir tərəfdən, yəni istifadə etdiyimizdə biz öz hisslərimizi bir özə veririk. İkincisi isə yəni artıq vərdiş halını alıb. Amma valideynlərə məsləhətimiz olardı ki, yəni bu yaralıqlardan istifadə etməsinlər və bu yaralıqlardan istifadə etməməsi üçün bir neçə məsləhətlərimiz olacaq ki, əgər uşağınız hər hansı bir davranışı yanlışdır, siz bu zaman nə edə bilərsiniz, yəni yaralıqdan istifadə etməmək şərti ilə? İlk növbədə bu dəqiqlikdir. Məsələn, əgər hansısa bir hadisə baş veribsə, biz uşağa yəni bir sözlə ifadə etməməliyik. Biz ona bütün situasiyanı analiz etməliyik. Yəni uşağa deməkdənsə elə sən pintisən, yəni biz başqa cür cümləmizi qura bilərik. Deyə bilərik ki, elə sən otağını səliqəli saxlamırsan. Yəni bu uşaq üçün daha informativ olacaq, çünki artıq uşaq başa düşəcək nə üçün yəni maması və yaxud ki, valideyni buna belə neqativ davranır. Növbəti məsləhət ondan ibarətdir ki, davranışın təsvirini etmək lazımdır. Məsələn, əgər biz gündəlik ünsiyyətdə uşağa belə bir cümləni istifadə ediriksə, sən dolu stəkanı aşırtdın yerə və palas çirkləndi. Bu uşaq üçün daha informativ olacaq, çünki artıq onun etdiyi davranışın təsviri izah olunur. Bir şey qeyd edə bilərik ki, yəni daha yaxşı olardı valideynlərimiz mənfi və yaxud da ki, müsbət yaralıqlardan istifadə etməsinlər və uşağın cari davranışını qiymətləndirsinlər.